Xəzər TV-də yayımlanan Hər Şey Daxil verilişində bu səhər qalmaqallı məqam yaşanıb. Biqaz xəbər verir ki, veriliş zamanı əməkdar artist, xanəndə Sevinç Sariyeva canlı efirə telefon bağlantısı ilə qoşulub. Belə ki, xanəndə canlı yayımda şok açıqlamaları ilə diqqət çəkib. Mən bir məsələni açıqlamaq istəyirəm. Bilirəm, əslində çox böyük ittihamdır, amma mən sözümün arxasında dururam. Dəfələrlə şahidi olmuşam ki, kişi müğənnilər yanlarında apardıqları xanım müğənnini geri qaytarıb tələb edirlər ki, get açıq paltar geyin. Ona görə demək istəyirəm ki, əksər kişi müğənnilər yanlarında apardıqları qadın müğənniləri satırlar. Axı bu hansı kişiliyə, hansı qeyrətə sığır?